Ailen hadi. Bak siz bugün genç nesilin mimarinde fikrimi aynı zamanda bir psikolog gibi bir yarışımıza iştirak edeceğiz. Yergin ki farklı fikirler olacak. Çünkü muasir dövür ve geçmiş dövür bunların mukayesesi gidecek bir yarışımızda. Yani Asif Hanım, biz deyirsiniz, bak mesela ki burada herkes bir cür ailen tərif elədi. Aile, mesela ki psikoanalitiklerden soruşsanız, İnsanın problemi harada başlayır? Aileden başlayır. Yani insan bütün travmasın, bütün komplekslerin aileden öğrenir. Şimdi eliş aslında biz o komplekslere dokunacağız, onun yaranma şekli necə yaranır. Ancak aile mən belə başa düşürəm ki, esas sevgi ocağıdır. Yani insan ilk defa sevgini aileden alır. İlk onun karşılaştığı obyekt anadır, sevgi obyekti. Və sonra ata, belə-belə getdikdə onun sevgi obyektləri çoxalır, dostları, tanışları, artıq qohumlar bu şəkildə. Və bugün, məsəl üçün, indi Vaqif müəllim toxundu o məsələlərə ki, bizdə, məsəl üçün, kişilər belədir, məsəl üçün, bərabər olmalıdır, bərabər işləməlidir. Bunlar hardan gəlir? Əslində, biz dediyimiz o sevgi ilə ailəyə gəlirik, sonra da başlayır bizdə komplekslər formalaşmağa ailədə. İlk 5-6 yaşında, məsəl üçün, Edip kompleksi var, elektro kompleksi, aşağılık kompleksi, üstünlük kompleksi vs. Getcədə bu komplekslər çoxalır. Hər bir ailə ayrılıqda bir dövlətdir, bir mədəniyyətdir. Məsəl üçün, biz başqa bir ölkənin mədəniyyəti ilə öz mədəniyyətimizi bir tutmamalıyıq. Məsəl üçün, elə ölkə var ki, onlarda qonağı qarşılamaq, qonağa xoş münasibət göstərmək üçün qonağın maşınının təkərin sökülür. Ki, yani ki, bu o mənada şey ki, yani qonaq getməsin, qalsın. Təsəvvür edin, biz məsələn həmin insanlara qonaq getsək və bizim maşınımızın təkərini sözsələr, bizə heç də xoş təsir bağışlamaz da bu. Sonra başqa bir ölkədə, məsəl üçün, bizdə salamlaşmaq tutalım ki, məsəl üçün başımıza əyirik, tutalım, əl təması edirik. Onlar da dilin çıxardır, məsələn, bir-birinə. Yəni, hər bir ölkədə mədəniyyət başqa cürdür. Eyni zamanda ailələrdə də bu mədəniyyət, bu komplekslər fərqli ola bilir. Məsəl üçün, elə ailə var ki, orada bəzi insanlar, məsələn, bəzi kişilər tutalım ki, bəzi işi görməyə özlərində kompleks hiss edirlər ki, bu qadın işidir, bunu kişi görməz. Və yaxud, məsələn, bizə müraciət edirlər indi pasiyentlər. Ancaq elə qadınlarımız da var ki, sözünüzü kəsirəm, kişi peşələrinə yiyələnir və bundan heç də çəkinmirlər. Bəli, yiyələnirlər. Yəni, xoşbəxtlik üçün, sevgi üçün çalışıb insan birinci psixologiyasını təmizləməlidir, komplekslərdən azad olmalıdır. Yəqin ki, siz verilişimizin irəliyən dəqiqələrində bu komplekslərdə necə azad olmaq lazımdırsa, onun yollarını da açıqlayacaqsınız. İnşallah biz o dərin...